Azərbaycan seçici cənab prezident İlham Əliyevin tapşırıqlarını qısa müddətdə icra edir. Dövlət başçısının müvafiq fərmanına uyğun olaraq işğaldan azad edilmiş ərazilərdə xüsusi dövlət əhəmiyyətli binalar çətin relyef və hava şəraitindən asılı olmayaraq yeni çəkilən xətlər vasitəsilə elektrik enerjisi ilə təmin edilir. Mənbəyi Şükürbəyli yarım stansiyası olmaqla Hadrut, Cəbrayıl, Horadiz, Şükürbəyli dairəvi sxemi yaradılıb. Çox qısa müddətdə Hadrut yarımstansiyasına dək çəkilən 2 dövrəli 35 kilovoltluq xətt artıq Xocavənd rayonunun Hadrut qəsəbəsi və ətraf kəndləri, eləcə də Cəbrayıl rayonunu dayanıqlı elektrik enerjisi ilə təmin edir. Biz hazırda gördüyünüz kimi Hadrut qəsəbəsində yerləşən 35-10 kilovoltluq yarımstansiyanın həyətindəyik. Hansı ki, öz fəaliyyət dövrünü demək olar ki, başa vurmuş bir yarımstansiyadır. Bununla belə Azərşıx ASC bu yarımstansiyanı bərpa edib şirək vəziyyətə gətirdi. Cənab Prezident İlham Əliyev vurğuladığı kimi, artıq Şuşa şəhəri ilkin mərhələdə elektrik enerjisi ilə təmin olunub. 28 illik fasilədən sonra nəhayət ki, Şuşa şəhərində Azərbaycan işığı yanmağa başladı. Müzəffər Ali Başkomandan Cənab Prezident İlham Əliyevin və Müzəffər Azərbaycan ordusunun sayəsində işğaldan azad olunmuş bütün ərazilərimizdə Azərbaycan işığı yanmağa başlayacaq. Məhz Şuşa şəhərini elektrik enerjisi ilə təmin edən xətt də bu yarımstansiyadan qidalanır. Hadrut yarımstansiyası müharibə vaxtı tamamilə yararsız vəziyyətə düşmüşdü. Yarımstansiya yenidən quruldu. Şükürbəyli yarımstansiyasından yeni çəkilən 35 kilovoltluq 2 dövrəli xətt məhz bu yarımstansiyaya gəlir və bu yarımstansiya vasitəsilə Hadrut qəsəbəsində və eləcə də ətraf yaşayış məntəqələrində tələbat yaranan yerləri elektrik enerjisi ilə təmin edir. Bununla belə Azərşıq ASC bu yarımstansiyanı tamamilə yeni bir yarımstansiya ilə əvəz edəcək. Artıq yeni yarımstansiyanın tikintisi üçün hazırlıq işləri görülür. Tikinti məhz gördüyünüz bu ərazidə aparılacaq. Cənab Prezident İlham Əliyevin müvafiq fərmanına uyğun olaraq Azərşıq ASC işğaldan azad edilmiş bütün ərazilərdə Azərşıq Qarabağda layihə çərçivəsində işlərini davam etdirir.